Gəncə futbolunun əzəli mübarizəsi var. Qərb derbisi və növbəti Qərb derbisi bir neçə saniyə sonra başlayacaq deməyə hazırlaşırdım və start səsləndi. Kəpəzin futbolçularının topa ilk toxunuşunu gördük. Kəpəzin hücumu sol cinahdan ötürmə cərimə meydançasına uzaq güncə Rauf qapıya paralel özü zərbə vurmadı Rauf Hüseynlinin. Kəpəzdən təhlükəli hücum izlədik. Kərim İlkovça topu yaxşı çevirmişdir. Rauf Hüseynli qapıya paralel ötürmə edirdi amma burada son toxunuş edən futbol daha çətin etdi və bu arada Turanın cavabı Alex Souza və hesab açılır. Turan ilk təhlükəli hücumunda hesabı açır. Turan Tovuz 1, Kəpəz 0. Dərhal cavab verdi meydan sahibləri. Əks hücumda tutdular Kəpəzi və hesabı açdılar. Alex Souza. Bu da təkrar. Alex Souza uzaq güncü dəqiq nişan alır. Qapı dirəyinə deyən top çərçivəyə getdi. Turan Tovuz Kəpəz görüşündə hesab açılır. Yaxşı oynayan tərəf qola qədər ilk 10 dəqiqə ərzində Kəpəz idi, amma Turan Tovuz futbolçuları sanki öz zamanını gözləyirdi. Daha effektli. Onu da söyləyək. Sabah isə ötəki Neftçini məğlub etdi. Bu arada ikinci qol üçün fürsət var idi Alex Souza'ya. Bu dəfə Rogerio Santos mane olur. Fərqlənməsinə imkan vermir. Yeri gəlmişsin Alex Souza. Ayxan Hüseynov birinci qoldakı ötürməsindən edir. Alex Souza və 2-0. Bir-birinə bənzər 2 qol. Yenə Ayxanın ötürməsi, yenə Alex Souza. Yenə uzaq günc, təxminən bir-birinin bənzəri olan 2 qol. Bu ifadə artıq dilimizə hopub, copy-paste etdi sanki. Bu da qolun təkrarı. 2-0. Rogerio Santos. Reaksiya göstərdi amma. Alex Souza. Ötürmə cərimə meydançasına və 3-cü qol. Səhv etmirəmsə bu hafta qolu idi. 3-0 42-ci dəqiqədə Turan Tovuz. Demək olar ki, bu maçın taleyinə aydınlıq gətirir. Turan Manavovun hafta qolu. Alex Souza bu oyunun qəhrəmanı 2 qol vurdu və 3-cü qolun vurulmasına da səbəb olan futbolçu məhz onun ötürməsindən sonra Turan Manavov. Tərs toxunuş. Qolun təkrarını istəyir Alex Souza'nın ötürməsi burada. Turan Manavov. Topu yanlış yeri uzaqlaşdırdı. Qardaşı olan komanda üçün doğru yer idi əslində bu. Üçüncü topu Kəpəz komandasının qarşısından komandanın 12 numaralısı Turan Manavov yaşadı. Anons edildi, əslində bu bəyənilmir. İrəli vurdu Alejandro Serrano, ötürməsi cərimə meydançasına. Ayxan Hüseynov. Bu da 4-cü qol. Kəpəzi tanımaq olmur artıq. Ya da Turan'ı tanımaq olmur. Turan Tovuz 4-cü qolu vurur 44-cü dəqiqədə. Ayxan Hüseynov. Səmimi etiraf edib ki, Fernando Santos milli komandanın heyətini açıqlayarkən
Onun adını çox axtarırdım oradan. Yaxşı formadadır Ayxan Hüseynov. 4-cü qolu vurur. Turan Tovuz 4, Kəpəz 0. Yerdən ötürmə Ayxan Hüseynov. Alejandro Serrano uzaq küncə çevirdiyi top. Zərbə gəlir və qapı tiri. Gedər əvvəlki epizodun təkrarıdır. Alejandro Serrano əla görmüşdü İsmayılı. Onun zərbəsi də yaxşı alınmışdı, amma qapı tiri Kəpəzi 5-ci qoldan xilas edir. Ayxan sağda sürət yığdı, topu sol ayağına çəkir. Özü zərbə vurur. Çox təhlükəli idi. Biz təkrar izləyirik. Oyunu üzərinə götürdü Ayxan Hüseynov. Zərbəsini də vurur burada. Təhlükəli idi. Son toxunuş Kəpəz futbolçularından da deyir hakim korner indi. Hərəkət Allah'tı rəqibini ötürməsindedir Ayxan Hüseynov. Turan əks hücuma gedir. Turan Tovuz futbolçularının 5-ci qol arayışları. Orxan Əliyev qapını görür. Orxan və yenə çərçivəyə düşə bilmir. Bəlli oldu. Bugün keçiriləcək Araz Naxçıvan zirə oyununun da nəticəsi heç nəyi dəyişməyəcək. Bu arada 5-ci qolu vurmaq üçün əla fürsət var idi. Xəyal Nəcəfovun cərimə zərbəsi qeyri-dəqiq olur, amma təhlükəli idi. Onu da söyləyək. Və beləcə Fərid Hacıyev maçı bitirdi. Turan Tovuz ilk hissədə vurduğu 4 qolla bu maçdan 4-0 hesablı qələbə ilə ayrılır.